Əslində İsmailiyə mən dostlarla belə deyək ki, dincəlməyə getmişdim və təsadüf həmin məhkəmə gününə düşdüyü üçün və eşitdiyimə görə ki, İlqar müəllimin məhkəməsi də o gün iştirak etməyə bilmədim, çünki bu insanın ümumiyyətlə təfəkkürünə qarşı böyük hörmətim var, etdiyi işlərə qarşı çox böyük hörmətim var. Burada bir don giyindirənlər və bir nəsə pərdə arxası fikirlər axtaranlara mən təəccüb etmişəm. Bütün normal ölkələrdə müxalifət də ölkənin özününkidir, iqtidarı da özününkidir. Mənim şübhəsiz ki, bugün özündə də, dediyim kimi, iqtidar partiyası olan Yeni Azərbaycan partiyasında da dostlarım var, realçı dostlarım da var, gizlətməmişəm heç vaxt.